Вести Дагестан. Danışır Mahaçkala. Axşamınız xeyir, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində Mahaçkala 105.6, Dərbənd 104.9, Xasavyurt 101 FM diapazonunda xəbərlər buraxılışını dinləyirsiniz. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pultu arxasında Minə xanım Mamayeva. Respublika rəhbəri Vladimir Vasilyev iş səfəri ilə Dağıstana təşrif buyurmuş Tatarstan Respublikasının prezidenti Rüstəm Minnixanovla görüşüb. Dialoq gedişində tərəflər regionlararası əməkdaşlığın inkişafı ilə bağlı cari məsələləri müzakirə etmişlər. Hal-hazırda regionlar arasında qarşılıqlı fəaliyyət Dağıstan Respublikası ilə Tatarstan Respublikası arasında müqavilə və iqtisadi ticarət, elmi, texniki və mədəni sahələrdə əməkdaşlıq üzrə tədbirlər planı çərçivəsində inkişaf tapır. Müvafiq sənəd 2018-ci il fevral ayının 5-də Tatarstan prezidentinin Mahaçkalaya iş səfəri gedişində imzalanmışdı. Minnixanov Kaspiysk şəhərində baş almış Rusiya İslam Dünyası strateji görmə qrupunun müşavirəsində iştirak edir. Tədbirin plenar müşavirələrinə Rusiya subyektlərinin rəhbərləri dəvət olunub. Müşavirədə terror təhdidləri və təhlükəsizliklə bağlı problemlərin artdığı bir zamanda Rusiyanın İslam Dünyası ölkələri ilə əməkdaşlıq perspektivləri müzakirə olunur. Başlıca diqqət isə gənclərin maarifləndirilməsi ilə bağlı məsələlərə, gənclər siyasəti və təhsil sahəsində birgə işin səmərəliliyinin artımı üzrə konkret təkliflərin müzakirəsinə yönəldilir. Rusiya İslam Dünyası Strateji Görmə Qrupunun müşavirəsində ölkənin Xarici İşlər Nazirinin müavini, Rusiya Federasiyası Prezidentinin Yaxın Şərq və Afrika ölkələri üzrə xüsusi nümayəndəsi Mikhail Bogdanov, İslam Əməkdaşlığı Təşkilatının, İslam Tərəqqi Bankının Təhsil, Elm və Mədəniyyət Məsələləri üzrə İslam Təşkilatının və Ərəb Dövlətləri Liqasının nümayəndələri iştirak edir. Respublikanın İnşaat və Mənzil Kommunal Təsərrüfatı Nazirliyinin mətbuat xidmətindən verilən məlumata əsasən, Dərbənd şəhərində 2021-ci ildə su təmizləyici qurğuların istismara veriləcəyi ehtimal olunur. Müvafiq qurğuların istismarı ilə şəhərdə ekoloji vəziyyət kökündən dəyişəcək. Qurğuların gücü sutka ərzində 25 min kub metrdir. İnşası 2008-ci ildən baş almış obyekt Rusiya Cənubu Federal məqsədli proqramı çərçivəsində tikilir və Rusiya Federasiyasının 2025-ci ilədək Şimali Qafqaz Federal Dairəsinin inkişafı dövlət proqramına daxil edilib. Obyektin smeta dəyəri bugün 1,5 milyard rubuldur. 2018-ci ilin əvvəlinə 600 milyon rubul dəyərli inşaat işləri davam etdirilib. Obyektin texniki hazırlığı 41%-dir. Xatırladırıq ki, regional hökumət 2018-ci ilin sonunadək ümumi gücü sutkada 60 min kub metr olacaq Kaspiysk təmizləyici qurğularını da istismara verməyi planlaşdırır. Rusiyanın sağlamlıq müəllimi 2018 Ümumrusiya müsabiqəsinin final mərhələsi Mahaçqalada keçib. Respublikanın 17 munisipalitetini 42 müəllim təmsil edirdi. Hər iki turun nəticələri üzrə birinci yeri Dərbəndin 12 nömrəli ümum təhsil məktəbinin ingilis dili müəllimi Aida Həsənova tutub. Qalib Dağıstan Respublikasını cari il noyabr ayının 27-si 30-unda Tomskda müsabiqənin Ümumrusiya mərhələsində təmsil edəcək. Noyabr ayının 12-si Ümumdünya Pnevmoniyaya qarşı mübarizə günüdür. Pnevmoniya və ya ağciyər sətəlcəmi kəskin infeksiya xəstəliklərinə aid edilir. Orqanizm infeksiyaya ən çox hava damcı yolu ilə yoluxur. Müxtəlif növ viruslar, bakteriyalar və göbələklər pnevmoniyanın törədiciləri ola bilər. Xəstəliyin simptomatikası onu doğuran səbəblərdən, pasiyentin yaşından və sağlamlıq durumundan asılıdır. Xəstəlik kəskin keçir və ya aldadıcı formada inkişaf edir. Ümumdünya pnevmoniyaya qarşı mübarizə günü səhiyyə müəssisələri profilaktiki tədbirlər təşkil edir, tibbi baxışlar keçirir. Bundan başqa könüllülər insanlara pnevmoniya və onunla bağlı risklərdən danışır, məlumat vərəqələri və bukletlər paylayırlar.
noyabr ayının 12-si qonşu Azərbaycan Respublikasında Konstitusiya günü kimi əlamətdardır. Azərbaycan Respublikasının 1995-ci ildə qəbul olunmuş Konstitusiyası müstəqil Azərbaycanın ilk Konstitusiyası idi. 1918-1920-ci illərdə 23 ay mövcud olmuş Azərbaycan Xalq Cümhuriyyəti dövlətin əsas qanununu qəbul edə bilməmişdi. Beləliklə, Azərbaycan Respublikasının Konstitusiya quruluşunun tarixi əsasən SSR-nin tərkibində olduğu dövrə düşür. Azərbaycanın birinci Konstitusiyası 1921-ci il mayın 19-unda birinci Ümum Azərbaycan Sovetlər Qurultayında qəbul edilib. Azərbaycan SSR Konstitusiyasının 1921-ci il SSR Konstitusiyasına uyğunlaşdırılmış yeni redaksiyası 1925-ci il martın 14-ündə 4-cü Ümum Azərbaycan Sovetlər Qurultayında qəbul edilib. Azərbaycan SSR-nin 1978-ci il aprel ayının 21-də qəbul edilmiş son konstitusiyası da əvvəlki konstitusiyalar kimi SSR konstitusiyasına uyğunlaşdırılmış şəkildə idi. Azərbaycan müstəqillik əldə etdikdən sonra yeni konstitusiyanın hazırlanması zəruriyyəti yarandı. Bunun üçün Prezident Heydər Əliyev başda olmaqla xüsusi komissiya yaradıldı. Konstitusiya layihəsi ümumxalq müzakirəsinə verilmişdi. 1995-ci il noyabrın 12-sində ümumxalq referendumu ilə müstəqil Azərbaycanın ilk konstitusiyası qəbul olunub. Müstəqil Azərbaycanın ilk konstitusiyası Azərbaycan Respublikasının dövlət quruculuğunun əsaslarını qoyub. Azərbaycanın yeni konstitusiyası 5 bölmədən 12 fəsildən və 158 maddədən ibarətdir. Rusiya Federasiyasının əməkdar incəsənət xadimi, tanınmış musiqişünas və piyanoçu Xan Bəşirov musiqi incəsənətinin inkişafında əvəzedilməz xidmətlərinə və Dağıstan Musiqiçiləri İttifaqının 60 illiyi münasibəti ilə musiqi xadimləri Beynəlxalq İttifaqının gümüş medalı ilə təltif olunub. Biz də səmimi qəlbdən dostumuz Xan Mirzaxanoviçi bu mükafatla təbrik edir, ona yeni-yeni yaradıcılıq uğurları arzulayırıq. Siz xəbərlər buraxılışını dinlədiniz.